Mənim xatirimdədir. O vaxtları mən Respublikanın rəhbəri deyildim, amma rəhbər vəzifə tuturdum Respublikada. O vaxtki Respublikanın rəhbərləri bir neçə dəfə Ermənistanın rəhbərləri ilə görüşlər keçirdilər. 68-ci ildə bir protokol da imzalanmışdır. O protokol da indi arxivda var. Ermənilər Naxçıvanın, demək, Ermənistana bağlanan Sədərək rayonun ərazisindən bir qismi torpağıdır. Sonra Ordubad tərəfindən Meğriyə bağlanan torpağıdır. Gədəbəy rayonunda bir qismi torpaq, orada bir Tağlar kəndi vardı, mənim xatirimdədir. Sonra Qazax rayonundan orada bir neçə torpaqlarıdır. Qubadlı rayonundanıdır, Laçın rayonundanıdır. Onları iddia edirdilər. Və təəssüflər olsun ki, Azərbaycanın o vaxtki rəhbərləri də bundan razılaşmışdılar. Protokol da imzalanmışdı.